Cəbrayılda mina hadisəsi baş verib. Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyinin birgə məlumatına görə, Cəbrayıl rayonunun Horovlu kəndi ərazisində kənd təsərrüfatı sahəsində çalışan Göranboy rayon sakini 1991-ci il təvəllüdlü Nuruyev Ragib Səxavətoğlunun idarə etdiyi MAN markalı yük avtomobili minalardan təmizlənməmiş ərazidə tank əleyinə minaya düşüb. Hadisə nəticəsində sürücü müxtəlif dərəcəli xəsarət alıb. Faktla bağlı Cəbrayıl rayon prokurorluğunda araşdırma aparılır.